kümbəzin lap üstü idi. Ha, lap lap üstündə. Bu nəyə nəsə partlayıb, hə? Üst üstə düşüb belə aşağı. Burada bunun başlığı da var idi. Başlığı deyət ha. Başlığı burada. Ha, bu düz kümbənin üstüdür. Azərbaycan əskərləri bu dəfə işğaldan azad olunmuş Laçın rayonundan video görüntülər paylaşıblar. Görüntülərdən də aydın göründüyü kimi mənfur düşmən bu rayonumuzda da tarixi abidələri uçurub dağıdıb. Qaraşığın qədim yaşayış yerlərindən biri. Təbii ki, bizim bu Gürəbir kəndi qədim yaşayış yeridir. Orada laf qədimdə bizim kəndin babayağında Qaradağlı kəndi olub. Qaradağlı ilə də Saraşıq çox bağlıdır. Burada Saraşığın Saraşığına bax ki, Saraşığın abidəsi. Bax bu gördüyümüz, bax bura şuran şey. Bu gördüyümüz Saraşığın üzərində də aşıq. Bəli, qəbri burada olub, hə. Bax burada dünyasını dəyişib burada yaşayır. Bax bu da onun sazının ki, əl insanların ona göstərdiyi hörmətin təzahürüdür ki, ona saz işarəsi vurdular. Burada isə bax o görsənən çayın otayınıla onu yaxınlar. Orada Saraşığın yaxşı xanım, onu sevdiyi xanım. Bax o xanım bizim Həkəri çayının digər bir sahilində, kəndimizin Gülər kəndinin ön tərəfində. Burada isə böyük türbə, biz ona kümbəz deyirdik. Hə, biz ona kümbəz deyirdik. Bak bu gördüm. Kümbəzin orada kurubu görsənir. Bak böyle kurub. Bu türbə, qədim türbə. Bu türbə. Bu türbə ilə. Bak şimdi gördüğümüz o hündür Laçına doğru bakanda orada qoz bağlarının. O oradaki kümbəz eyni. Buradan deməli oradan Məmməd Bəylidəki görsənir. Oradan Cirmidəki qoşa kümbəz. Oradan Qulaqlının üstündəki o İmamzadə hamısı bir-birinə bağlı kümbəzlər olur. Başarat tərəfdə də biri var. Başaratda var, Amudıq tərəfdə, orada Başaratda. Bu üzü, hətta bu deyirlər ki, bu Kəbiyə doğru yəni. Aparan yol. Bəli. Məkkə şəhərinə, Kəbiyə doğru. Bu kümbəzin yerində seçim. İnşallah. Allah qoysa. Qala baxı, gör. Babamız gəlib yenə. Allah xalqımızı müzəffər Azərbaycan olsun və onun baş komandanı cənab İlham Əliyevi qorusun. Cəm xalqımızın birliyi sayəsində nəsib elədiyi sahədə biz bunun hamısını yerinə bərpa eləyəcəyik bu tarixi abidələri. Bu görsənən bunun yanıysa... Ha, bu... Bu kümbəzin lap üstü idi, ha, lap lap üstündə. Bu nəyə nəsə partlayıb, hə? Üst üstə düşüb belə aşağı. Burada bunun başlığı da var idi. Başlığı deyət ha. Başlığı burada. Ha, başlığı. Bu düz kümbəzin üstüdür. Köpək, hə?